Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsində lifli binada yeni bir mənzilimiz satışa çıxmışdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Mənzilin daxili ilə sizləri tanış edim. Qeyd edim ki, mənzilin ümumi sahəsi 92 kvadrat metrdir. 3 otaqlıdır. Sanitar qovşaqlar ayrı-ayrıdır. Bura mənzilin mətbəxidir. Qeyd edim ki, evdə gördüyünüz hər bir əşya qalır. Evdən heç nə götürülmür. Mətbəxdən eyvana çıxış da var. Bura mənzilin zalı. Belə bir uşaq otağı. Qeyd etdiyim kimi, mənzil əşyaları ilə birlikdə satılır. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.